Hajıqabulu rayon rəhbərliyinin isə Nəvahi kəndinin sakinləri ilə görüşü olub. Rayon icra hakimətinin başçısı Əhməd Muxtarov dövlət başçısının regionların inkişafına göstərdiyi qayğıdan danışıb, bildirib ki, kəndlərin sosial problemlərinin həlli və əhalinin məşğuliyyətinin təmin olunması üçün məqsəd yönlü tədbirlər davam etdirilir. Həmçinin qeyd olunub ki, hazırda Nəvahi kəndinin yolunun çəkilişinə ehtiyac var. Köhnə istismar müddətini başa vuran, qəzalı vəziyyətdə olan elektrik dirəklərinin dəyişdirilməsi də var acebtir. Görüşdə həmin məsələlərə bağlı tədbirlərin görüləcəyi deyilib. Kənd sakinləri maraqlandıran digər məsələlərə də aydınlıq gətirilib. Müvafiq qurumların rəhbərlərinə tapşırıqlar verildi.